Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı ölkə ofisi Vahid Sağlamlıq Sektorlararası Diyaloqla COP29-a hazırlıq adlı simpozium təşkil edib. Vahid sağlamlıq yanaşmasını və insan-heyvan ətraf mühit interfeysində təhdidləri azaltmaq üçün davamlı strategiyalarını işlənib hazırlanmasında onun mühüm rolunu anlamaq üçün yerli və beynəlxalq tərəfdaşları bir araya gətirib. Simpozium potensial təhlükələri azaldan, iqlim dəyişikliyinin sağlamlığa təsirlərini aradan qaldıran və bütün sektorlarda davamlılığı təşviq edən davamlı strategiyaların işlənib hazırlanması üçün hərtərəfli çərçivə sənədini təklif edib. Tədbirdə COP29 üçün nəzərdə tutulan müzakirələr və məqsədlərə uyğun olaraq iqlim dəyişikliyi ilə mübarizə üçün inteqrasiya olunmuş sağlamlıq və ətraf mühit siyasətlərinə ehtiyac olmasını vurğulayıb. Simpoziumda COP29 sədrliyi, müvafiq nazirliklər, universitetlər, vətəndaş cəmiyyəti, özəl sektor, gənclər və BMT agentliklərinin qərar qəbul edən şəxsləri və texniki ekspertləri iştirak edib.